Gətirək ataq bunu, bura arkadaş. Bunu keçirdik düzdür. Buradan ver 8 nömrəni, sonra bunu bağlayırıq. Sistem qardaş, bu hazır. İndi sıra gəldi test eləməyə. Yəqin ki xotlanacaq. Davay. Aha. Hadi be, xotlan be, xotlan görək. 1, 2, 3. Ola xotlandı sən öv. Qəşək. Ver görək bunu aşağıya. Ola, bu nə səsdir? Söndü. Ola, radiatorda problem var. Gözlə, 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 gözlə. Söndür da la maşının motorunu. Sönmür motor sənə. Ola qaynatdı. Ha ağzın bağla. Yandım ola yandım öldüm sənə. Gözlə gözlə gözlə. Ölmə ölmə ölmə.